23 Formula 1 Azərbaycan Grand Prix-sinin ikinci günü 29 aprel tarixində ölkəmizdə ilk dəfə 20 miqyaslı dron şou nümayiş olunacaq. Turqustan az xəbər verir ki, saat 21:45-də baş tutacaq şouda 1000 ədəd dron eyni vaxtda səmaya qalxaraq bənzərsiz görüntü sərgiləyəcək trom performansı ilə eyni zamanda dünyaca məşhur musiqiçi Niderlandlı Hardwell dənizkənarı bulvar səhnəsində təkrarı səfası ilə azərkeşləri coşturacaq Yüksək templi canlı ifa, dinamik vizual effektlərlə müşayiət olunaraq şəhər sakinlərinin və çoxsaylı xarici qonaqların zövqünə oxşayacaq. Qeyd edək ki, Bakı yarışı çərçivəsində uzun fasilədən sonra baş tutacaq möhtəşəm konsert proqramı eyni vaxtda yarışı canlı izləyən 30 minə yaxın Formula 1 azarkeşlərinin böyük marağına səbəb olacaq.